Rusiyanın Ukraynaya geniş miqyaslı hücumu başlayıb. Qazetas xəbər verir ki, bunu Reuters-ə NATO-nun adı açıqlanmayan nümayəndəsi bildirilib. Kiyevdəki Balispor hava limanı yaxınlığında partlayış səsləri eşidilib. Qazetas xəbər verir ki, bu barədə TASS-ın hadisə yerindən müxbiri məlumat verib. Union agentliyinin məlumatına görə saat 05:00-dan sonra Bakı vaxtı ilə 7-də partlayış səsləri Kiyevdən başqa Ukraynanın bir sıra şəhərlərində də eşidilib. Kramatorsk'da azı 4, Odessa, Xarkov, Verdiyanskada güclü partlayış olub, deyə məlumatda bildirilir. Ukraynanın paytaxtı Kiyev şəhərində strateji obyektlərə qanadlı və balistik raketlər atılıb. Bunu jurnalist Andrey Sapilenko Telegram kanalında yazıb. Kiyevdə yaşayan CNN müxbirləri canlı efirdə silsilə partlayışlar eşitdiklərini bildiriblər. Telekanalın Kiyev müxbiri Matthew Shans deyib, biz bir sıra partlayış səsləri eşitdik, ola bilsin ki 7 və ya 8. Öz növbəsində Xarkovda olan Clarissa Ward deyib, bir neçə dəqiqə əvvəl biz güclü partlayış səsləri eşitdik. Canlı yayım zamanı müxbirlərin çıxış fonunda bir dənə də olsun partlayış səsi eşidilməyib. Şahidlər Kiyevdə artilleriya atəşi və partlayış səsləri barədə Reuters-ə məlumat veriblər. Artilleriya tüfənglərinin atılan atəşə bənzəyən səslərin ilk xəbərləri Kiyev vaxtı ilə 05:05, Bakı vaxtı ilə 7-də eşidilməyə başlayıb. Şəhərin qərb hissəsindəki partlayışların səsi barədə Kiyevdə yaşayan Britaniyalı jurnalist Max Hunter da BBC-yə məlumat verib. AFP xəbər verir ki, Mariupol'də partlayış səsləri eşidilməyə başlayıb. Videonun sonuna gəldik. Bu cür videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.